Salam, hər vaxtınız xeyir, dəyərli Real Əmlak izləyiciləri, ekrana yaxın əyləşin. Mən yenə möhtəşəm bir təkliflə qarşınızdayam. Dəyərli izləyicilərim, bu mənzilimiz yerləşir Nəsim rayonu Ege Hospitalının yaxınlığında, tam olaraq yolun kənarında, ideal nə bir yerdə, ideal nə bir infrastruktura malik bir ərazidə yerləşir binamız. Tam olaraq 20 mərtəbəli binanın 13-cü mərtəbəsində bir otaqdan ikiyə ideal şəkildə artırılma mənzilimizdəyəm. Ümumi olaraq mənzilimizin 58 kvadrat sahəsi var. Qeyd etdiyim kimi bir otaqdan ikiyə ideal şəkildə artırılma olunub. Gördüyünüz kimi bura mənzilimizin qonaq otağı hissəsidir. Hər bir şey, ümumi materiallar olsun, yəni mənzilin tikilişində, ümumi təmirində hamısı tam keyfiyyətli materiallarla əvəzlənib, yığılıb. Bu isə gördüyünüz kimi mənzilimizin mətbəx hissəsi. Dəyərli izləyicilərim, belə geniş, yaxşı, hər bir şeyi tam rahatlıqla yığa biləcəyiniz qapalı eyvanımız da mövcuddur. Buradan da bir dənə belə panoramaya baxış keçirdək. Və dəyərli izləyicilərim, gördüyünüz kimi bu isə mənzilimizin giriş xol hissəsidir. Yer tam döşəmə, mərmər qranitlə döşənilib. Həmən qarşıda mən sizə santir qoşu ham otağını göstərmək istəyirəm. Burada belə xurxudmani bir dolab yığılıb və qarşınızda rəng çalarlarının möhtəşəmliyi, həqiqətən bir sözlə mükəmməl, rəng seçimi idealdır. Hamam aksesuarlarının da bu özünü göstərir gördüyünüz kimi. Burada tam olaraq mərmər qranitlə döşənilib. Və həmən qarşıda yataq otağımızı göstərmək istəyirəm. Dəyərli izləyicilərim, yeni ailə qurmuş cütlüklər üçün, balaca ailələr üçün, iş adamlar üçün tam ideal bir mənzildir. Sözün əsl mənasında super bir şeydir. Buradan da mətbəxdən göstərdiyim qapalı eyvana bu otağımızdan da giriş çıxış mövcuddur. Və dəyərli izləyicilərim, bu mənzilimizi sizlərə təqdim etdim, göstərdim. Onda nəzərinizə çatdırım, qeyd edim ki, mənzilimizdə qaz, su, işıq uyumu olaraq binada daimidir. Kupça çıxarış tam əldədir, tam asanlıqla, heç bir şeyə ehtiyac olmadan alqı satqını eləyə bilərsiniz. Dəyərli Real Əmlak izləyiciləri, bizi izləməyi unutmayın. Bütün sosial şəbəkələrdə, TikTok, Instagram, Facebook, hər yerdə bizi rahatlıqla izləyə bilərsiniz. Təqdimatlarınızı, mənzilinizin alqı satqısını bizlərə etibar edin ki, sonda xidmətdən tam razı qalasınız. Gələn mənzil təqdimatlarımızı görüşənə dək sizlərlə sağollaşıram. Hələlik.